Daxili İşlər Nazirliyinin əməkdaşlarının olduğu KAMAZ markalı nəqliyyat vasitəsi Əhmədbəyli Füzuli Şuşa yolunda terror hadisəsinin baş verdiği yer istiqamətdə hərəkət edərkən Xocavənd rayonunun Tağverdi kənd ərazisində yeni inşa olunan tunel yolunda qanunsuz erməni silahlı birləşmələrinin təxribat diversiya qrupu tərəfindən yerləşdirilən minaya düşüb. Törədilən terror aktı nəticəsində Daxili İşlər Nazirliyinin əməkdaşları olan Cəmalzadə Asim Knyazoğlu, Şirinov Ramil Arifoğlu, Mahmudov Seymur Elsevəroğlu və Zamanov Xəzər Azəroğlu hadisə yerində həlak olublar. Faktla bağlı Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidməti birgə məlumatı yayıb. Bildirilib ki, Dövlət Təhlükəsizliyi Xidmətinin istintaq başı dairəsində cinayət işi başlanılıb. Cinayət işi üzrə birgə istintaq əməliyyat tədbirləri həyata keçirilir.